Gringa. Oh, mənim əlimdir bu. Oh, sən canlısan deyir. Pışıltı. Eşidə bilsən mən amma. Onlar üzə səni axtarırlar. Qab, uf, bu nə də la? Qəşək. Tak, salam dostlar, Trigintas Septem kanalındasınız. Mən bir aydır ki pəhrizə oturmaq istəyən, amma axşam saat, axşam da deyil, gecə saat 11-də Koroğlu'da McDonald's'da fast food yiyən adamam. Necəsiz? Nə var, nə yox? Bilmirəm, bilirəm, indi yəqin ki, məndən Cyberpunk falan gözləyirdiniz, amma mənim kompüterimin elektron tötəşi buna çatmır. Ona görə də bugün sizlə Ghost Runner oynayırıq. Ghost Runner da hətta 2020-ci ilin ən əyləncəli oyunlardan biri sayılır. Daha doğrusu, ən yüksək dəyərləndirilən oyunlardan biri sayılır. Standart təlimlər keçir bizə. Shift, Shift, bu zırt, pırt, ora, bura, qaç, bundan döy, sağ döymək nə epox yer, bilmirəm hələ ki. Deyir, divara tərəf get, yaxşı şeylər olacaq. Hə, getdim, deməli, divarla qaça bilirik. Okey, yaxşı. Mən adam doğramaq istəyirəm. Buradan belə qaçırıq, buradan tullanırıq, götürürük. Aha, deməli, bu oyun olduqca dinamik oyundur. Və mən loxam. İlk dəfədə normal doğraya bilmədim. Prost, bunun birinə qıçası getdi deyə bu öldü sırası. Həm. Deməli, ola bilər ki, soxuram saat 11 deyildi, bəlkə də 9 idi, amma yenə də gecə idi. McDonald's-da mən oturanda tək başına Koroğlu'da və həyatın mənasını... Tak, gözlə. Həyatın mənasını fikirləşəndə. Daha doğrusu, çox az idim və şəhərin o bir başından bilmədim başqa nə idim. Hə. Tam əlaqəsiz bir mövzu idi bu nə? Ay, o, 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 o. Shift. Əvsio. Nə oldu, nə oldu? Ah. Oh. Oh. Qəşək elə eləyə bilirik. Deməli, shiftlə biz belə riski teleport eləyə bilirik. Kontrolun qaçan vaxtı sürüşürük. Warface-də belə söhbət var idi. Solla doğru yürürük, sağla bir pox yemirik, dıllanmaq falan hamısı. Hə, onu əyid elədim. Onu nətər elədim. Nəsə elədim. Aaa! Yox! Hə, er, hə. Ay, yox, ya! Hə, nəsə eləyirəm. Hə, yaxşı. Uşaqlar, alışmışam ki, shiftlə adam adətən tez qaçır. Burada isə shift... Nəsə başqa bir şey eləyir. Mən gözləmədiyim bir şey. Focus, shift. Shift-i basa saxla. Nə qəşə şeydə o? Nə qəşəydə o? Bax, bu nədir? Elə bildim bonusda. Yox! Yox! Hələ də alışa bilməmişəm. Hələ də alışa bilməmişəm idarəyə. Yəni, gözləyin. Tak. Birdən burdan belə, burdan... Ay, sağ ol. Öyrəşərik, uşaqlar, öyrəşərik. Bir həftədə oyun oynamıram. Bir həftədə oyun oynamıram, qınamayın mən. Ümumiyyətlə, heç bir oyun oynamıram, təsəvvür edirsiniz. Mən oyunbaz septem oyunsuz qalam. Hop. Ay, sənin! Heç bir gülləyə dəmək olmaz. Yaxşı. Bıy. Nəysə, oranı keçdik. Necəsə. Necə keçdik bilmirəm, amma keçdik. Ha, deyir, sətləri öz xeyrinə istifadə elə, yaxşı. Davay, uş, sürüş. Aha, nə baş verir? Tak, burada oğrəşlər var yenə.
Bey, sənin düz hardan hara qoyur? Oğraşdığa bax. Çox oğraşdılar burdakılar. Buna bax. Bir gülləyə ölür. Özdə mən robotam. Qılıncı robotam bir gülləyə ölürəm. Nətər olur elə şey? Vso, öldü. Başı getdi. Ala yazığım. Yazığım gəldi. Zəlandan deyirəm. Yazığım gəldi mənim. Dəq. Ah, nətər çatdıq. Hə, nəysə. Nətər şeylədim, keçdim oranı. Hə, hara getməliyim burdan? Burdan belə, burdan belə, burdan belə. Qaçaq, qaçaq. Burdan da belə. Hə, nə zor elədim, ala. Nə qəş elədim, xoşuma gəldi. Bax, burdan ara gedirik. Hə, vso, burdan orada bir dənə cındır var, onu öldürürük. Belə eləyirik, doğruyuruq. Başqa ardasa var, yox, yox bunlar. Bax, burdan ara gedirik. Burdan bu tərəfə gedirik. Bax, deməli burada hər şey sürətdən asıldı, uşaqlar. Belə eləyirsən, sürətdən asıldı hər şey. Ay bilə, ay yox! Bir də lox olmayasan. Bir də lox olmayasan. Sürətdən deyil təkcə asılı. Gəlirik bura. Bunu doğruyuruq. Sonra, burdakı hanı, hə, burdakını. Oyş. Uf, nə qəşək dəydə. Ha. Başqa kimsə də var, hə, yenə. Aa, bu o tərəfdədir. Aa, yu uzaqdan vuranda deməli qaça-qaça gəlib dəymək olur, ha? Yaxşı, burdan ara getməliyəm. Yəqin bu tərəfdən, ağayım. Başqa yer görmürəm çünki məntiqən. Yoxsa yox. Hara getməliyəm? Biriniz mənə deyin də hara, ha, bura yəqin ki. Tak, burdan hara? Ay bilə, burdan gəlmişik də məndə. Yaxşı, qoy təzən adam kimi gedək. Adam kimi. Getdim. Getdim adam kimi. Bu arada gülləni qaytarmaq olurmuş, indi öyrəndim. Nə gördünüz? Prosta vaxtı tutmaq lazımdır. Hə, burdan ara gedirik. Burdan ara getməliyik. Tak, mən görürəm ki, burdan harasa qaçmaq olur belə. Mənası varmı qaçmağın harasa? Yox, yəqin ki, buradır da. Yəni, çünki başqa yer belə məntiqən görünmür. Burdan gəldik. Buradan gəldik. Qaçırıq bura. Qaçdıq bura. Burdan yol var keçməyə? Yox, burdan yol yoxdur keçməyə. Deməli, məntiqən bura gedirik. Aa, cındır görürəm orada. Çox çətin oyundur, uşaqlar. Ya gərək içinə soxub oynayasan, ki mən həmişə elə illəm oynaya bilməyəndə. Ya içinə soxub oynayasan bu oyunu. Çünki başqa yol yoxdur, nə qarım bunu, yəni. Getdi bu da. Ha, sonra ara gedirik. Ha. Aa, yox! Ha, yox, keçdim, ha, şükür. Vso, buradır. Ah, E düyməsi. Nə oldu, hara aparır məni bu? Hə, vso, bu birinci level idi, bu birinci level, yəni birinci səviyyə idi. Bunu yəqin ki, mən burada saxlayıram, bir test olsun. Oh, ölüm 37. 37 dəfən ölmüşəm. Hə, bunu mən burada saxlayıram. Baxın, dəyərləndirin, əgər bu oyun sizin xoşunuza gəldisə, növbəti həftədən başlayaraq bu oyunu seriya şəkilində çəkə bilərəm sizin üçün. Kifayət qədər məşhur oyundur Ghost Runner, kifayət qədər maraqlı oyundur, amma çətin oyundur. Yəni, çətin olmaq da bir o qədər maraqlı edir. Mən isə Triginta Septim, növbəti videolarda görüşənə də hələlik.